1952 yılın bu günü yüzlerle estrada mahnısının müellifi, mahnıları ülkemizden çok çok uzaklarda da sevilen popüler bestekar Eldar Mansurov anadan olup. Tarzan Behram Mansurov'un ailesinde dünyaya gelen Eldar Mansurov'un mahnıları birçok müğannilerimiz tarafından ifa olunur. İntibah dövrünün dahi nümayəndəsi, rəssam, heykəltaraş, mühəndis və alim Leonardo da Vinci'nin anadan olmasının 556-cı il dönümüdür. Leonardo da Vinci'nin yaradıcılığı bugün də humanizm simvolu və təkrarsız sənət nümunəsi kimi insanları heyrətə gətirir. Respublikamızın xalq artisti Sofiya Bəsirzadə 1918-ci ilin bu günü anadan olub. Səhnədə ilk rolu Səadət xanım olan aktrisa son dərəcə zəngin xarakterli obrazlar silsiləsi yaradıb. Aktrisa teatrdan əvvəl ilk addımını kinoda atıb. Yeni Horizont bədii filmində validə rolunda çəkilib. Sonralar bir çox filmlərdə müxtəlif səbkili rollar oynayıb. Mustafa Mərdanov 1894-cü ilin bu günü dünyaya gəlib. Mustafa Mərdanov 1921-1922-ci illərdə Tiflis Azərbaycan Dövlət Teatrının direktoru olub. Yüksək aktyorluq texnikasına malik olan aktyorun ifası üçün incə yumor, komizm səciyyəvi idi. Azərbaycan kinosunun ilk və tanınmış aktyorlarından olan Mustafa Mərdanov Bismillah, Hacı Qara, Sevil, Bakılılar, Kəndlilər, Səbuhi və s. filmlərdə çəkilib. Olmasın bu olsun filmində Həsən bəy obrazı ona geniş şöhrət qazandırıb. Mustafa Mərdanov 50 il Azərbaycan səhnəsində və Mənim müasirlərim kitabının müəllifidir. Hörmətli tamaşaçılar, proqramımız öz axını ilə davam edir və indi yerinizi rahatlayın, çünki xəbər var rubrikasının zamanı çatıb. Ruzana sizə yeni xəbərlər gətirib.